Salam. Əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün ilk olaraq Əlağa qardaşın evində gedən işlə bağlı sizlərə məlumat verəcəyik. Hamınızın sabahınız xeyir olsun, hamınızın sabahınız xeyir olsun. Usta, salam, sabahınız xeyir. Deyirəm usta, belə işləməyə nə var? İşli çay burada, paxlava burada. Ona görə işləyək, gedirik burada. Həni usta? Çox gözəl gedir. İnsana bir gün Allah qoysa aparaq rəsmi falan ilə. Orada daha da iş, orada sürətlə işləyəsə də yəqin ki. Orada iş var. Usta, sabahın xeyir. Yorulmayasınız, əliniz qolunuz var olsun. Maşallah, gördüyünüz işdən gül, çiçək iyi gəlir. Hə, ustana var siz, yükünaşır iş. Nə qədər? Kramın qadrasından bir qutardı. Kramın qadrasından bir qutardı. Hə, təxminən yarım saatda qutara bilərsiniz. Yarım saat, deyiz. Heç nə, qutar ki, elə bizdən də gedəyən. İnşallah. Rəsmi hal edilə. Yol, ofisinin birini çəkdir bura. Hə? O, aslarının, sonra ki, çəkdir rəsmi hal edilə. Elə? Hə. Heç nə, fərq yoxdur. Burada yükünü çox olacaq. Yox, hələ yükümüz yoxdur. Hmm. Az bir şeydir. Heç nə. Bunlar bax, sabahın xeyir. Bacı, bu ustalara şirniyyatsa da o qədər çox pişirsən ki, ustalar işləmək, işi qutarmaq istəmirlər. Tamam, nə tərz vəziyyətiniz adın? Sağ olun. Zəhra bala, necəsən? Yeni şiir var, mahnı şiir. Yoxdur. Maşallah. İşimiz yetkinləşməli ürəkdir. Allah bütün xeyirxah insanların canını sağ eləsin, ömrünü uzun eləsin. Deməli, əzizlədilər, Taliyyə ustamız sabah Gəncə şəhərində olacaq. Daha doğrusu bugündən bugün gedəcək. Sabahı da Gəncə şəhərində olacaq. Üçü gün isə gəlib Əlağa qardaşın evində elektrik işlərini, geridə qalan işlərini tamamlayacaq. Deyirəm, maşallah, halal olsun bizim xeyirxah insanlara. Qısa vaxtda burada bir cənnət yaratdılar, cənnət. Mən Şəhliyə, deyirəm, halal olsun bizim xeyirxah insanları. Qısa bir vaxtda gör, burada həqiqətən də bir cənnət yaratdılar. Allah, arazməlində bağlısın. Elə bir mahanə, bu arada kafə çıxıyor. Bir-birindən gözlər. Allah bütün izləyicilərimizin canını sağ eləsin. Xeyirxah insanları qorusun. Amin inşallah, amin. Bir şey buraya söz mü var? Salam, nasıl bütün izləyicilər? Sabahlara xeyir olsun. Allah canına sağlasın, Allah köməkə dursun. Bütün izləyicilər salamlayıram, Allah sıxcalları sağlasın. Allah qalan işlərə boylasın. Buradan Uzar şəhərindən bizim Tural müəllimimiz var, çox hörmətli qardaşdır, dövlət qulluğunda işləyir. Dünən sənin üçün xüsusi salam göndərim. Əlləküm, salam olsun, Allah canı sağlasın, mən də o əbiyə salam deyirəm, sağ olsun. Yəqin ki, tanıdın da Tural müəllim. Bəli, bəli, tanıdın. Getmişdik. Bəli, bəli. Qonağa da olmuşduq. Bəli, tanıdın. Çox güzel. Deməli, dəyərli izləyicilər, bizim hələlik hesabımıza 2 nəfər şəxs maddi yardım göndərdi. Dünənlə bugün bir nəfər Moskva şəhərindən Tərtərli Elmi qardaşımız 500 rubl Sadiq Bala üçün göndərdi. Bir nəfər şəxs isə Bakı şəhərindən daimi bizim görülən xeyriyyə işlərə
maddi yardım göndərən İlkin qardaşımızdır. İlkin qardaşımız 20 manat vəsait göndərir ki, sabah bizim həyətimizdə ustalar işləyəndə orada şirniyyət alınıb, ustalar üçün çay süfrəsi hazırlansın. Allah hər iki qardaşın canını sağ, ömrün uzun geçsin inşallah. Və əziz qardaşlar, özünüz də görürsünüz videolarımızda Sadiq balamızın səhhəti günü gündən yaxşılaşır, yaxşılığa doğru gedir. Mən ümid edirəm ki, bizim xeyirxah insanlarımız Sadiq balamızda qısa bir vaxtda tam sağlamlığı üçün əllərindən gələn edəcək. Allah bütün Azərbaycanımızı hər bir xeyirxah insanlarını qorusun inşallah. Və mən burdan bugün xüsusi bir müraciət etmək istəyirəm. O şəxslərə müraciət etmək istəyirəm ki, rəsmi xalaya pərdə alınması, ayaqlıq, hamam dişilməsi üçün o şəxslər ki, bizi qınayırlar. Bu günlərə o insanlardan biz yardım gözləyirik ki, hal-hazırda rəsmi xalanın bildiyiniz kimi tikinti materialına 100 manat borcu var və 260 manat Nazım ustayla deməli intiqam ustamıza pul ödəyəcəyik. Xahiş edirəm, məhz o şəxslərdən əllərindən gələn maddi yardımların əsirgəməsinlər, biz də ustaların borcunu verək və ustalara rəsmi xalanın evindən borcumuz yaranmasın. Bir daha təkrar edirəm, bizə deməli rəsmi xalaya da işində biganalikdə itham edən şəxslərdən xahiş edirəm, əllərindən gələn dəstəyə əsirgəməsinlər ki, biz də ustalara və tikinti materialına olan borcumuzu ödəyək. Deməli, dəyərli izləyicilər, bizlə hal-hazırda telefon əlaqəsində Rusiyanın Nijinqrod şəhərindən olan Əslən Balakən rayon sakini Nazım əmimiz, bizim bildiyiniz kimi böyük ailəmizin axsaqqallarından biridir Nazım əmi. Bizim görülən işlərin hər birinə həmi maddi, həmi mənəvi dəstək olur. Həm də ki, demək olar ki, ən çox bizim görülən işlərin, yəni tənqid edən şəxslərdən də biridir. Onu da qeyd edim ki, Nazım əmi bizim görülən işlərdən bizim nöqsanlarımızı birbaşa zəhv vurub həmişə bizim nəzərimizə çatdırır. Nazım əmi, sabahın xeyir olsun. Sabahın xeyir olsun, qardaş, sabahın xeyir. Necə sən, nə var, nə yox, Nazım əmi? Yaxşıyam, sağ ol, hamıza. Nazım əmi, Əlağə qardaşın evi yekunlaşıbdır, indi təxminən bir yarım saatdan sonra ustalarımız abo işini təhvil verir. Nəsə bir ürək sözün, nəsə bir arzun, istəyən, iradın varsa buyura bilərsən efir vasitəsilə. Mənim ürək sözüm ustalaradır, Allah olan canını sağ olasın, yaxşı işləyiblər, çox qəşəkdir, peyxastamadır. Təşəkkür edirəm. Allah olan canını sağ olasın. Allah hamımızın canını sağ olsun. Əlağa gəl. Canını sağ olasın. Sağ ol. Sənin də canını sağ olasın. Elşan qardaş, çox yaxşı. Çox yaxşı işlər görürük. Allah hamın dəstək olan qardaşların ailə üzvlərini təbrik edirəm. Hamısın Allah canını sağ olasın. Çox sağ ol. Çox sağ ol, Nazım əmi. Allah razı olsun. Sağ ol, sağ ol. Çox sağ ol, əmi. Çox sağ ol. Vaxtınızı çox almaq istəmirik. Yo, sağ ol, sağ ol, əmi. Allah hamın canı sağ olasın. Allah hamı dəstək duran
ailə üzvlərimizi canı sağ eləsin. Amin. Burdan hamımızın ailə üzvlərinə salamlayıram. O gün olsun da sənin evini tikib tutarsın. O gün olsun ki, balalarının xeyir işini görək evində də sənin. İnşallah, inşallah. Oldu qadanam. Çox sağ ol, amin. Çox sağ ol, Allah razı olsun. Ben bağlıma basıram, sağ olun. Çox sağ ol, var ol, Allah razı olsun. Sağ ol. Çox sağ olsun bizim bütün izləyicilərimiz, bizi kim izləyirsə hər birinə Allahdan uzun ömür, can sağlığı arzu edirik və biz həmişə bizi izləyən insanlara böyük hörmətimiz var, xüsusən də bizi haqlı tənqid edən insanlara. Yəni o insanlardan biri də Nazim əmidir ki, həmişə bizim çəkilişləri an baxır. Bizim əgər hansısa bir nöqsanımız varsa dərhal rəng vurub birbaşa həmən nöqsanı bizim nəzərimizə çatdırır. Biz isə dərhal həmən nöqsanı sözsüz aradan qaldırırıq. Deməli, dəyərli izləyicilər, ustalarımız yavaş-yavaş işini yekunlaşmaq üzrədir. Mən isə istərdim buradan bir elan edəm. Deməli, əziz bizi izləyən insanlar, kimə əlil arabası ehtiyacdırsa bizlə əlaqə saxlasın. Bizdə bir ədəd əlil arabası var. Yəni istənilən ünvana aparıb heç bir təmənna olmadan çatdıra bilər. Yəni ünvan o deməkdir ki, ətraf rayonlara olsa, ətraf rayonlara özümüz aparıb çatdırarıq. Bakı şəhərinə və digər rayonlara, şəhərlərə ehtiyac olsa birbaşa, yəni avtovağzaldan yola sala bilərik. Nömrəmizi bilirsiniz, xahiş edirəm dəyərli izləyicilər, ehtiyacı olan insanlar bizdən əlaqə saxlasın, dərhal həmən əlil arabasını biz o şəxsə çatdıraq. Və xahiş edirəm, olar ki, kimdəsə əlil arabası olar, istifadə etmədiyi araba olar, bizlə yenə əlaqə saxlasın, biz həmən arabanı deməli özümüzdə ehtiyat olaraq saxlayırıq. Yəni hal-hazırda ofisimizin ambarında saxlamışıq. Orada yəni lazım olanda aparıb çatdırırıq və kimlərin evində ola bilsin ki, hansısa bir məişət abadanlığın istifadə etməz. Yəni biz ofisimizin yəni aşağısında ambarı o işdən ötəri istifadə edəcəyik. Yəni ora bizim ehtiyat ambarımız olacaq. Kimlərsə evində müəyyən məişət abadanlıqları və yaxud əlil arabası istifadə etməz, biz orada onu ehtiyat olaraq saxlayacaq. Kimin ehtiyacdır, həmən aliyə, həmən şəxsə çatdıracaq. Hal-hazırda qeyd etdiyim araba da ehtiyat olaraq ambarımızda saxlanılır. Və videomuzun sonunda deməli bir video, qısa video rolik olacaq mebellərlə bağlı. Kimlər gedib həmən müəssisədən məişət avadanlıqları mebel alsa xüsusi endirimlər olacaq və bizi izləyən şəxslər gedib oradan əgər mebel alarlarsa qeyd etsinlər ki, biz Elşən Mustafayevin YouTube kanalının izləyəcəyik. Yəni orada qeyd edən də xüsusi indirim olacaq və həmən xüsusi indirimdən də əlavə orada satılan malın bir qismini, yəni faizini xeyriyyə işlər üçün bizim hesabımıza yola salacaqlar. Bizdə hansı aliyə ehtiyac olacaq, o aliyəyə istifadə edəcəyik. Deməli, dəyərli izləyicilər, hal-hazırda saat 12:21-dir, yəni bizim videomuzun təxminən efir vaxtına saat yarım vaxt qalıb. Biz videomuzu bu vaxta qədər ancaq efirə hazırlayıb buyuruq. Biz də ustalarımızın işinin sonunu gözləyirdik ki, işin sonunu çəkək, göstərək və deməli, hal-hazırda biz məcburuq ki, ustalarımızla indi görüşək, indi halallıq alaq, əlaqələrdaşın evinə çəkdiyi əziyyətə görə və videomuzu yekunlaşdırırıq yavaş-yavaş. İndi ustaların yanına gedək, ustalarla halallıq alaq. Usta, bir saniyə olar, əzizim. Gəl, gəl.
Usta, deməli sizin təxminən yarım saatlik işiniz qalıb, bizim videomuzun vaxtına az qalıbdır. Mən istərdim sizinlə indi görüşəm, yəni indi halallaşam. Bax, burada təxminən bir aydır çalışırsınız, halal zəhmətindən əziyyət çəkirsiniz və elə istərdik bu çəkdiyiniz halal zəhmətin haqqını halallıq edəsiniz. Hə, Allah razı olsun hamımızdan, bütün qardaşlardan, şəhər təşkil bu işdə əl qoyub, kömək edib, şərait yaradıb bizim işimizə. Çox sağ olsunlar. Valla biz də bir usta kimi çalışmışıq, işləmişik, həm razıyıq, şükür Allaha, çox razıyıq. Həm elə təşkilatçılardan, həm evyəsindən, həm də nə iş görmüşüksə halal, halal, xoş olsun qardaş, halallıq verir. Çox sağ ol, intiqam usta. Sizdən elə həmçimi, onun dediyinə qatırıram, nə əziyyət çəkmişik, nə iş görmüşük, halal, halal, xoş olsun. Allah o səbəbkarların da köməyində dursun, Allah onlardan da razı olsun. Amin inşallah, amin inşallah. Və elə bizə yardım göndərən insanlardan da halallıq istəyirik. Əlavə qardaş, gözün aydın olsun, evimizin aboyu demək olar ki, yekunlaşdı. Çox sağ olun, Allah canlarını hamısını sağ olasın, Allah uruzlarını versin, Allah araz mənimlə canını sağ olasın, Allah bolası sağ olasın. Çox qəşək, çox elə abu istəyib göndərib, Allah canlarını hamısını canlarını sağ olasın, hər bir kəsin. Allah o öz köhnə otama baxıram, deyirəm ki, günən Allah, bu bizim otaqdır, köhnə otaq. Adam belə kövrədir baxanda. Allah hamısını canını sağ olasın, qardaş. Amin inşallah, amin inşallah. Bəli, bura çox insanların əziyyəti oldu, təxminən 350-yə yaxın şəxs Əlavə qardaşın evinin tikintisinə maddi yardımlar göndərdi. Hər birindən xahiş edirəm, yazmağa imkanları olmasa da ürəklərində halallıq versinlər. Allah hər birinin canını sağ eləsin və inşallah dəyərli qardaşlar, yəni Əlavə qardaşın evindən işimiz tam yekunlaşmır. Sadəcə olaraq aboy işi yekunlaşıbdır. Yerdə qalan digər işlərimizlə biz davam edəcəyik və tam yekunlaşdırıb təhvil verəcəyik. Mən isə sizlərdən bugün birinci videomuzu yekunlaşdırıram, sağollaşdıram hər birinizə. Uca Allahdan uzun ömür, can sağlığı arz edirəm və dəyərli qardaşlar, əziz izləyicilər, imkan daxilində maddi dəstəklərinizi əsirgəməyin. İnşallah əlimizdə olan işlərimizi hamısını yekunlaşdıraq. Allah sizləri qorusun, Allah ümumən Azərbaycanımızı qorusun inşallah. Amin.